gəlmişsən? Gələ bakalım. Bu nə gündür düşmüşsən sən? Nəylə məni bunu belə elədilər? Dövdülər, öldürdülər maşını. Belimi kırdılar. Nəylə maydan? Nəylə maydan? Bir köməyə gələn olmadı? Yox, çirəm susun aydan. Çirəmlə yedirdim aydan. Komşularım da aydan. Muradcan, bir də Mirsə biləsi dedi ki, iki saada kimi kətdən çıxırsan, çıxın, çıxmırsan, sizi qıracaq. Haqqımız verir, olun gedin. Tez iki saada kimi çıxmaqdan sizi mütləq qırmalıyıq. Biz də gəldik qorxumuzdan. Ailəmiz yıxşırdıq, avtobusun içində olduq. Dedilər ki, sizə aparıb Azərbaycan torpağına təhvil verəcək. Biz də arka avtobusa dolduq ki, gətdilər, Kəvakanı adlatdılar. Verman toxumdarı başında Həmzə Çıman kəndi var. Oraya yaxınlaşanda artıq avtobusu əylədilər. Əylədilər, ondan sonra dava başladı. Məlum, avtomatla, hər bir şeylə, daşla, ağaçla, balçı ilə, nəsələr cilədilər. Ölən öldü, yaralanan yaralandı, məlum, mən nəcür, hər bir hərəkətlər oldu. Məni yalnız təhkə mənim özümü haftadan sürdülər, saldılar. Dedilər ki, səni zor balayana qurban kəsəcək.